Ölkədə elan olunmuş karantin rejimi ilə əlaqədar vətəndaşların özünü məşğulluq proqramına cəlb edilməsi prosedurunda dəyişiklik edilib. Belə ki, qaydalara görə özünü məşğulluq proqramında iştirak etmək istəyən vətəndaşlar 2 aylıq təlimlərdə iştirak etməlidirlər. Lakin karantin məhdudiyyətləri nəzərə alınaraq Baş nazir Əli Əsədov karantin rejimi dövründə təlimdə iştirak etmək öhdəliyini aradan qaldırılması ilə bağlı qərar imzalayıb. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Reala müsahibəsində deyib. Dövlət də burada böyük bir güzəştə getdi. Təlim dövrünü belə bir qərar aldıq ki, aktivlər paylansın, vətəndaş öz biznesini qursun. Xüsusi karantin rejimi bitdikdən sonra biz onlara o təlimləri əlavə olaraq keçərik. Və bura biz nəzərə aldıq ki, biz 12-15 min ildə mikro və kiçik biznes yaradırıq. Və bura bizim həm beynəlxalq partnyorlarımız, həm yerli partnyorlarımız, həm dövlət qurumlarımız çox aktiv şəkildə qoşuldu. Nazirliyin də məqsədi ondan ibarət idi ki, bunun əhatə dairəsini həm insanlar üçün genişləndirmək, həm də mümkün qədər çox strukturları bura cəlb etmək ki, hər kəs bunun davamını təmin etsin. Dünya Bankı qoşuldu, əlavə 5000 genelinden Dünya Bankı başçısı ediləcəkdi. BMT İnkişaf Proqramı ötən ildən qoşulub artıq, ildə 250 deməli layihə onlar vasitəsindən edilir. Yerli banklarımız bu ildən qoşuldu, 1000 layihə onların vasitəsindən edilir. Heydər Əliyev fondunun regional ictimai inkişaf birliyi qoşuldu. Hər il yüzlərlə sosial bağlar layihəsi bu çərçivədə icra edilir. Əlavə olaraq biz dəvət elədik Kənd Təsərrüfatı Nazirliyini, Qida Təhlükəsizliyi Agentliyini və ümumilikdə kiçik orta sahibkarlığın kiçik orta biznesin inkişafı agentliyini, bunların vasitəsilə biz dəyər zəncirini də yaratmağa çalışırıq. Çünki biz tək hədəfləmirik ki, bugün biz vətəndaşa avadanlıqlar verdik və ya heyvandarlıq deməli, sahəsi üzrədirsə iri buynuzlu, xırda buynuzlu heyvanları təqdim etdik və onun ancaq məhdud bu dairədə qalmasını istəmirik. Biz istəyirik ki, bankları bura qoşmuşuq, gələcək üçün o biznesini artırmaq üçün banklardan kredit alıb inkişaf etdirə bilsin. Kobiyanı qoşmuşuq, digər kiçik orta sahibkarlıq subyektlərlə onları əlaqələndirib bir dəyər zənciri yaradılsın. Qida Təhlükəsizliyi Agentliyini qoşmuşuq, onun normativ standartlarına uyğun şəkildə kiçik İAŞ obyektləri yaradıla bilsin. Kənd Təsərrüfatı Nazirliyini qoşmuşuq, onların müxtəlif dəstək proqramlarından bu vətəndaşlar yararlana bilsin. Yəni, burada bir dəyər zənciri yaradaq. Çünki ildə 15 min kiçik və mikro biznesin yaranması, 15 min ailədə bu imkanların yaranması Azərbaycanın ümumi əhali sayını və biznes sayını nəzərə aldıqda çox böyük bir rəqəmdir. Və bunun 3-də 2-si uğurlu olacağı halda Azərbaycanda ildə 10 min uğurlu, dayanıqlı biznes yaranacaqdır. Bugünə bizim apardığımız monitorinqlər göstərir ki, biz bu hədəfə nail olacaq. Daha yüksəyinə də nail olacaq. Bizim də Dünya Bankında cəlb etmişik ki, onun başqa ölkələrdəki təcrübəsindən yararlanaraq daha da burada dəyər artımını, dəyər zənciri artımını təmin edək. Və əlavə olaraq bütün iştirakçılara dair məlumatlar elektron platforma üzərindən tam şəkildə vətəndaşlara açıqlanıbdır. Nazirliyin saytında hər bir vətəndaşın aldığı aktiv, onun nömrəsi, keyfiyyəti, şəkili, videosu, vətəndaşın imzaladığı müqavilə və bütün sertifikatlar yayımlanır. Yəni, burada həm şəffaflığı təmin etməyə nail olmuşuq, həm də hər kəsi bir növ bir ictimai nəzarətçiyə çevirmişik. Nazir Sahil Babayevin geniş müsahibəsi və ilk dəfə açıqladığı məlumatlar avqustun 9-da Mirşahinin vaxtı proqramında nümayiş etdiriləcək.